Şəmkirdə rayon rəhbərliyi ilə yerli idmançıların görüşü keçirilib. Əvvəlcə Şəmkir idmançılarının 2019-cu ildə yerli və beynəlxalq yarışlarda qazandıqları müxtəlif və yararlı medallardan ibarət sərgi ilə tanışılıq olub. Onların iştirak etdikləri yarışlar və əldə etdikləri uğurlar barədə məlumat verilib. Şəmkirli idmançılar bu il 100-dən çox yarışda qüvvələrini sınayıblar. Olimpiya növləri üzrə 20 qızıl, 5 gümüş, 18 bürünç medal qazanıblar. Digər idman növləri üzrə isə 54 qızıl, 16 gümüş və 23 bürünç medal əldə edilib. Daha çox qalibiyyət güləş, taekvondo və karate üzrə qeyd alınıb. Görüşdə idmanın inkişafı istiqamətində görülən işlərdən də danışılıb. Bu il rayon ərazisində 2 meydança müasir tələblər səviyyəsində yenidən qurulub. Kəndlərdə mövcud olan bir neçə idman zalının təmir ediləcəyi də diqqətə çatdırılıb. Görüşdə idman ictimaiyyətinin təklif və müraciətləri dinlənilib, idmançılara hədiyyələr təqdim olunub. Belə deyək, idmançıların bundan sonraki yarışlarda da uğurlu çıxışları üçün onlara stimul vermək üçün təkliflər və tövsiyələr verilmişdir. Bundan sonraki illərdə də Şəmkir rayonunda idmanın inkişafından bağlı bir çox layihələr nəzərdə tutulmuşdur. Kəndlərdə, qəsəbələrdə idman meydançalarının və idman zallarının tikintisi qarşımıza duran ən əsas vəzifələrdən biridir və idmançılarımızın uğurlu çıxışlarının bundan sonra da daha yüksək səviyyədə olması üçün əlimizdən gələni etməyə əsirgəməyəcək.